Salam, müzakirə saatında hər birinizi xoş gördük. Bugünkü qonağımız sabiq səfir İsfəndiyar Vahabzadədir. İsfəndiyar bəy, xoş gəlmişsiniz. Çox sağ olun. İsfəndiyar bəy, son günlərin ən çox danışılan məsələlərdən biri maaşların artırılması, problemli kreditlərin məsələsi və bir də uşaq pulları məsələsidir. Buna sizin fikrinizi öyrənmək istəyirdik. Əvvəla ondan başlayaq ki, sabiq səfir olmur. Səfir elə səfirdir. Mən dəfələrlə mən burada çıxış eləmişəm, sabiq səfir deyə müraciət eləmişsiniz. Səfir səfirdir. 25 ildir bu rütbəni mən daşıyıram. 30 ilə qədər də elmə doktoru professoram. Amma mən istəyərdim bugünkü çıxışımda bir, necə deyirlər, diplomat kimi yox, səfir kimi yox, bir alim kimi çıxış eləyim. Yəni elmə doktoru professor kimi çıxış eləmək istəyirdim. Əgər etiraz eləməzsinizsə. Buyurun, buyurun. O ki, qaldı maaşların artırılma məsələsinə, bilirsiniz, 4 manat, 5 manat maaşın artması heç bir yarıya əlac eləmir. Mən baxıram, maraqlanıram, mən xalqın içindəyəm, 4 manat, 5 manatla maaşı artırmaqla bir deputat da o gün çıxıb deyir ki, bu bir inqilab olub maliyyədə. Mən başa düşmürəm, 4 manat, 5 manat inqilab deməkdir. O deputat danışsın əvvəla öz maaşın artmasından. İki nəfəri də çıxardıblar televizora, o televizora çıxanlar da deyir ki, sözsüz ki, bunlar müəyyən şərtlər əsasından çıxıblar televizora, deyir ki, 4 manat, 5 manat maaşımız artıb, bu hansı ölkədə belə bir şey var. Soruşan yoxdur ki, ay, çıxış eləyən. İşte bilirsən ki, 4 manat, 5 manat nə deməkdir? 300 qram ətin qiyməti deyil. Amma o deputat ki, var deyil, inqilab oldu, onun maaşı oldu 6.000, ondan danışsın. 5.000, 6.000 deputatların maaşı artıb, bu barədə danışan yoxdur, deyən yoxdur. Amma 4 manat, 5 manat maaş artıbsa, deyirlər ki, inqilab olub. Bunun fonunda da qiymətlər də artır. Yəni, mən onu demək istəyirdim. Təsəvvür edin ki, bunun maaş artımını eşidəndə mən ondan bundan sual edim, soruşdum. Heç kim sevinmədi, hətta narazıqlarını bildirdilər ki, bunun müqabilində qiymətlər 5 qat, 6 qat artasıdır. Marketlərə bu gedib baxmırlar. Yəqin bu deputatlar ərzaqlarını xaricdən gətirirlər. Çünki marketlər, dükandır, bazardır, o tutub yanır. 4 manat, 5 manat maaşı artırmışsansa, qiymətlər də 15 manat, 16 manat artıb. Ondan maraqlı, onun deyən yoxdur amma. Və bunu inqilab deyilir. İnqilab olub marketlərdə, dükanlarda olub inqilab. İnqilab olub deputatların maaşında. Bunu deyən yoxdur. Açı bağırdan yoxdur ki, bu deputatların maaşı oldu 5.000, 6.000. Mən üzr istəyirəm. Mən Bakı kanallarına baxan deyiləm. Heç baxmıram da. Hərdən bir, necə deyirlər, gülmə xatirinə baxıram. Onu mən bir görəndə ki, çıxış, durub çıxış edirlər, deyirlər ki, daha bu bizim xoşbəxtliyin son həddindəyik və deputatlar nədən danışırlar? Deputatlar hansı zəhmətlərinə görə 5.000, 6.000 maaşları artıb? O mənim kürəyimdən çıxır deputatın maaşı. Deputat durub deyir ki, ay adlarını dəyişmək lazımdır, gün adlarını dəyişmək lazımdır, nə bilim, biri durub deyir ki, Ermənistandan deputat seçilsə, biz nə dildə danışasıdırlar? Bir deputat durub deyir ki, himni dəyişmək lazımdır. Bir səbət deyəsə də bayrağı dəyişək. Nə bilim, hərə bir söz deyir. Bu hansı? Bunların başqa işi gücü yoxdur. Bundan danışırlar. Sən danışın, bu boyda başımıza müsibət gəlib. Bizim Qarabağ boyda başımıza problem gəlib. O Qarabağın problemlərini danışmaq əvəzinə durub danışırlar. Gün belə gəldi, ay adları belə getdi. Nə bilim, nə inəmək lazımdır, bundan danışırlar. Bu, həqiqətən bu, komediyadır bu. Deputatlar hansı zəhmətin müqabilində 5.000, 6.000 maaş alırlar? Bir deputat durub deyir ki, 180 manatdan dolanmaq olar. Bilirsiniz, mən o gün oxudum, Belçikada, Brüsseldə həkimlər, müəllimlər maaşlarını geri qaytarırlar ki, bu maaş bizə çoxdur. Onda bu maaş alan adam da pulu geri qaytarsın, 6.000-ni geri qaytarsın. Desin, mənə kifayət 180 manat. Bunu eləsin. Bunu niyə eləmir? Xeyr, bu 5 manat, 6 manat artmaq maaşların artırılması inqilab demək deyil. Ümumiyyətlə mən bir şey deyim sizə ki, Elçin müəllim, bu günlərim heç bir nazir, heç bir vəzifəli şəxs öz yerində oturmayıb. O islahatlar dedisə,
O, əlinin papağını vəlinin başına qoymaqla, vəlininkini pir vəlinin başına qoymaqla, pir vəlininkini yenidən qayıdıb əlinin başına qoymaqla bu islahat demək deyil. Bu islahatlar ayrı şeydir. Ümumiyyətlə, nazirlərin fəaliyyəti sizi qane edir. Qətiyyən, heç birinin mənim fəaliyyətini məni qane eləmir. Yəni, yeni gələnlər də bilirsiniz, mən yeni gələnlər deyəndə bilirsiniz, yeni gələnlər deyilək, cavanlara yol vermək Bəli. Lazımdır. Məndə Sovet quruluşuna nostalji hissləri yoxdur. Mən Sovet quruluşundan gəlmişəm. Sovet quruluşunun nostalji hissləri yoxdur. Amma bir şey deyə bilərəm ki, Sovet quruluşunun da öz gözəl xüsusiyyətləri var idi. Nomenklatura deyilən bir anlayış var idi. O nomenklaturaya əsasən baxırdı, əvvəl nə işini də görüb, sonra nə işi görüb, sonra nə işi görüb və harada nə müvəffəqiyyət qazanıbsa, onu gətirib qoyublar filan işə. Mən fikrimi aydın edə bildim mi sizə? Baxın, götürək belə. Heydər Əliyev hakimiyyətə gələndə 70-dən çox yaşı var idi. Nəyə görə məhz belə yaşlı adamı qoydular? Çünki bu adam siyasət qazanında pişmiş bir adam idi. Deməli, işi bilirdi. Nəyə görə surətində yaşı vardı 30-32, 33, o nəyə görə olmadı? Nəyə görə digərləri olmadı? Ona görə ki, Heydər Əliyev artıq işi bilirdi. Təcrübə var idi. Təcrübə var idi. Bu təcrübə böyük şeydir. Təcrübəsiz adamı gəlib qoyunda vəzifəyə, axır belə olasıdır. Mən adi misal gətirim. O təhsil naziri. Bəli. Ceyhun Bayram. Yox, indi ondan əvvəl ki, o gödək boy oğlan da adı nədir, bilmirəm. O da bu indiki də boy gödəkdir. Mikhail Cabbarov. Bəli. Mikhail Cabbarov gəldi, nə iş gördü? 5 il oturdu təhsil naziri oldu. O nə iş gördü? Və Bu adam mövcudluğunu hardan tanıyırdılar ki, belə bir adamı var yer üzündə və bunu qoydular nazir. Deməli, belə çıxır ki, müəyyən bir dairə var, kim ki bu dairəyə yaxındır, deməli, bunu qoymaq olar nazir. Və bu adam 5 il nazir işlədi, sonra buradan getdi, getdi vergi nazirinə. Vergi nazirdə, səhv eləmirəm. Bəli, bəli, indi vergi nazir. Vergi nazirində. Vergi və... Təhsil. Bunlar bilirsiniz, başqa-başqa sahələrdir. Əvvəldən də gəlib İçəri Şəhər Dövlət Qoruğunda. Bəli, bəli, buradan gəlib bura. Gülməlidir, komediyadır, həqiqətən. Bu, bilirsiniz, bu, mən deməzdim komediya, mən deyim, tragikomediyadır. Ağlamalıdır. Bu, haradan gəldi, hara gəldi və bu adam bir saat da olsun təhsil verməyib və təhsil verənlərə rəhbərlik eləyir. Və bu adamın elmi dərəcəsi yoxdur. Elmi dərəcəsi olmayan adam təhsil naziri olması mən ağlıma sığışdıra bilmirəm. Sonra 5 il burada işlədi, buradan getdi vergiyə. İndi onun yerinə gələn də bir saat da olsun akademik saatın anlayışını bilmir. Mən bunların düşmənçiliyim yoxdur, üzrünü də görməmişəm. Bilmirəm, bunlar kimdirlər, nəşədə. Sadəcə olaraq mən o düşündüyümü deyirəm ki, bu adam bir saat da olsun dərs deməyib, indi gəlib təhsil naziridir. Və elmi dərəcəsi yoxdur. Elmi dərəcə Sovet dövründə, deməli, belə çıxır ki, üzr istəyirəm, alınan bütün elmi dərəcələr, elmi titullar, elmi adlar, hamısı getdi havaya, lazım deyil. Kim ki bu dairə, müəyyən bir dairə var və bu dairədə kimlər varsa, onu siz də məndən yaxşı bilirsiniz. Kim bu dairəyə yaxındırsa, deməli, bunlar qoyurlar vəzifəyə. Nəyə görə? Və bu qiymətlərin artımından söhbət gedirsə, Və akademik, alim, bəstəkar, rəssam, bütün mədəniyyət insan xadimləri, təsəvvürün 4 milyondan çox adam tərk edib Respublikanı gedib, baş axını gedib, beyin axını gedib, ziyalı axını gedib. Və bu ziyalılarsız biz neyniyərik? Bizim axımız nə olasıdır? Çox kritik bir vəziyyətdir. Mən bunu hiss eləyirsinizmi, yoxsa yox? Çox sonunda kritik bir vəziyyətdir. Sən deyəm, belə bir cəmiyyətdə söz var, fikir var. Elit təbəqə. Ölkənin elitası. Demək olar ki, son zamanlar çox-çox az işlənən bir termindir bu. Demək olarmı ki, yəni o ziyalı təbəqə artıq xaricə köçdüyü üçün, buradan ölkədən inciyib getdiyi üçün ged-gedə ziyalı təbəqəmiz də azalır. Azalır yoxsa yox səviyyəsində? Mən öz fikrimi olaraq deyə bilərəm ki, çox-çox az miqdarda qalıb. Çox az qalıb, bəli. Təsəvvür edin ki, bu hər dövrdə, hər ölkələrdə belə olub. Deməli, belə olub ki, ziyalısız bir vəziyyətə gəlib düşür məmləkət, artıq çıxış yolu tapmaq lazımdır. O zaman bütün sahələr tapışırırlar ziyalılara.
alimlərə. Bu olub Türkiyədə olub Lalə devri. Eşitmisiniz yəqin ki. Lalə devrindir. 12-14 il getdi və Lalə devrində mətbəələr açıldı, kitablar açıldı, kitabxanalar açıldı, məktəblər açıldı. Bu oldu Lalə devri və ölkə çıxdı vəziyyətdən. Və indiki kimi elmdən xəbərsizlər yox, alimlərə verildi səlahiyyət. Bu oldu Viktoriyan devrində İngiltərədə. Churchill'in bir sözü var idi ki, mən fəxr edirəm ki, mən Viktoriyan devrini yetişdirməsiyəm. Viktoriyan devrində yetişdi. Və İngiltərə çıxdı vəziyyətdən. Bu olub Çində, Xan devri, Sin devri. Bunlarda da məsələn yenə də alimlər ölkəni vəziyyətdən çıxartdılar, pis vəziyyətdən çıxartdılar. Teymurləng imperiyasında rəsadxanalar açıldı, tikildi. Təsəvvür edirsiniz? Rəsadxanalar açıldı və bütün sahə verdi elmlərə, alimlərə verildi. Və alimlər ölkəni çıxardırlar. Həmişə alimlər çıxardı ölkəni pis düşdüyü vəziyyətdən. Baxın, ağız büzdüyümüz bu erməni. Sovet devrində Ermənistanın SSR Elmlər Akademiyasında 9 həqiqi üzv var idi, 11 müxbir üzv, 11 müxbir üzv var idi, 9 həqiqi üzv var idi. Azərbaycan amma 3 nəfər idi, müxbir üzvü. Həqiqi üzv də yox, müxbir üzvü. Adlarını çəkməyəcəyim, çünki onlardan biri bu saat adı qəbristanlıqda uyuyur. Amma Banişevski Fəxri xiyabanda uyuyur. Kim olub Banişevski? Futbolist olub, sonra da alkoqolik küçədə yıxılıb, ölüb, bunu dəfn edə bilər, bunu Fəxri xiyabanda. Kimdir Banişevski? Deməli, bir məmləkətdə ki, əyaqla başa qiymət qoyulmur, daha doğrusu əyaq başdan üstün tutulur. Buradan payınızı götürün. Ümumiyyətlə, cəmiyyətimizdə alimlərə, ziyalılara verilən qiymət siqan eləyir. Qətiyyən yox. Ya bir xalq olaraq bunu bacarmırıq, yoxsa məmurların bu səhlənkarlığıdır? Necə bilirsiniz, ümumiyyətlə məmurlar alimlərdən ehtiyat eləyirlər. Çünki alim düşünən başdır, düşünən beyindir, təfəkkürdür. O 20 yanvar hadisəsində olmuşdu hadisə, 3 nəfəri. Rus tankları basıb öldürmüşdü. İki elmlər doktoru, bir elmlər professor, bir professoru basıb öldürmüşdülər. O zaman Heydər Əliyev car çəkdi ki, bəs bir professorun, bir alimin başı 750-800 min manatdır. O vaxtdan rublundan da belə götürəndə. O vaxtda dollar ucuz idi manatdan. Deməli, belə çıxır ki, bir başın qiyməti 1,5-2 milyondur. Və bu səhər sizin qarşınızda oturmuşam. Mən başım qiyməti 2 milyondur belə çıxır ki. Elmlə doktoruyam, professoram və bir xarici ölkəndə akademikiyam. Belə mən bu zarafat üçün dedim bunu. Yəni ki, bəli, məmur təbəqəsi, düşüncəsiz məmur təbəqəsi, hansı ki, səlahiyyət bunlardadır, bunlar alimlərdən ehtiyat edirlər. Alim düşünən beyindir. Belə demək olar. Üzür istəyirəm, bir Abraham Lincoln'un bir sözü var. Deyir ki, ölkənin bir hissəsini həmişə allatmaq olar. Bir hissəsini isə müəyyən vaxta qədər allatmaq olar. Çox az bir vaxta. İkisini eyni vaxta allatmaq olmaz. Elə bir zümrə də var ki, bunları mümkündürlə allatmaq. Bunlar alim təbəqəsidir. Ölkə bəlkə kritik vəziyyətdədir, ölkəni çıxartmalıdır vəziyyətdən ancaq alimlər. Amma o alimlər ki, səpələnə bilər dünyanın müxtəlif yerlərinə. Təsəvvür eləyin, bir qanın çörəkdən ötürü səpələnə bilər. Sabahların bizim bunlara ehtiyacımız olasıdır. Sabah bunlara şamla axtarasıyıq, amma yoxdurlar bunlar. Sizcə o məmurlar krestolarından qorxur ki, yəni o alimlər gəlsələr, onlar artıq... Sözsüz. Keyfiyyətsiz sayılar da belə deyə və itirərlər. Helə belə də götürünə keyfiyyətsizdirlər, amma ümumiyyətlə keyfiyyətsiz olmaqları sübuta yetirirlər. Anladım. Səndər bəy, prezident bugünlərdə Mədəniyyət və İncəsənət xadimləri ilə görüş keçirdi və belə deyə onların dərdlərini, problemlərini dinləmək istədi.
Orada müxtəlif çıxışlar oldu, xoşa gələn, xoşa gəlməyən. Ən çox ancaq müzakirə olunan məsələ Zeynəb Xanlarovanın çıxışı idi ki, o dedi ki, burada şikayətlər lazım deyil, ölkənin inkişafını tərifləmək lazımdır. Necə düşünürsünüz, nə vaxta qədər biz problemlərimizi gizlətməliyik? Valla, mən Zeynəb Xanlarovanı öz şəxsi inkişafın haqqında danışa bilmərəm. O, yəqin şəxsi inkişafını tutdu nəzərdə. Amma onun haqqında bir söz deyə bilmərəm mən. Yaşlı qadındır. O, öz şəxsi fikrini deyib. Mən də bunun şəxsi fikrinə müdaxilə eləmək fikrim yoxdur. Amma bir məsələni deyə bilərdim ki, mən sizə. Mən yadınıza gəlmək, sizə mən hansı növbətə çıxışlarımam, siz nə olmuşdur, digərlərini olmuşdur. Belə bir söz işlətmişdim ki, mən vəzifədə gərək Azərbaycanın tarixini, ədəbiyyatını, incəsənətini, mədəniyyətini bilənlər oturmalıdır. Əgər bunlar oturmasa, Azərbaycanı çıxarda bilməzlər. Düşdüyü vəzifədə. Mən sizə demişdim, deyəsən. Bəli, ürəyində Azərbaycançılıq olmalıdır. Azərbaycançılıq olmalıdır, bəli. Siz təsəvvür edin ki, şovmenlər dəvət olunmuşdu. Bir saat ərini maşının üstündə saxlayan dəvət olunmuşdu. Kavenşkilər dəvət olunmuşdu, amma Rasim Balayev dəvət olunmamışdı. Mən Rasim Balayevi şəxsən tanımıram, tanışlığım da yoxdur. Həyatda heç görməmişim onu. Amma mən bir şey deyə bilərdim ki, deməli, Rasim Balayevi yaddan çıxardıbsa, deməli, Mədəniyyət Nazirinin Rasim Balayevə olan münasibətindən irəli gəlir bütün bunlar. Deməli, o Babəki yaddan çıxardıb, Nəsimini yaddan çıxardıb, Beyrəki yaddan çıxardıb Dədə Qorquddakı. Deməli, belə məlum olur ki, Nazirin nə Babəkdən xəbəri var, nə Nəsimidən xəbəri var, nə Beyrəkdən xəbəri var, nə də Dərəqorqudu oxumuyub. Bilirsiniz, sonra ertəsi gündə zəng eləyib Rasim Balayevə. Mən oxuduz yəqin ki, siz. Bəli, dedi ki, üzr istəyib. Üzr istəyib. Birisi bu nə deyilə? Farsların bir sözü var, deyir ki, üzr bətlər əz günah. Deməli, bunun üzrü günahından bətər olub. Başa düşdünüz də sözün mənasını. Buna oxşar bir hadisə mənim də başıma gəlmişdi. Deməli, bir dəfə bu diplomatlara orada medallar verirdilər. Siyahı da mənə də gəlmişdi. Mən də o xaricli idim. Gördüm ki, bir 6-7 ay işləyənə bu orden verirlər, nə bilinən medal verirlər, nə verirlər. Bilmirdim nə məsələdir. Mən durdum, zəng edim. Mən nazirə zəng eləyən də öyrəm ümumiyyətlə. Zəng edim nazir mavininə. Vaqif Sadıxov idi o vaxt nazir mavininə. Ay, Vaqif, bu nə məsələdir, bu nə səbəbidir? Mən yəni misal gətirəm, tutuşdurmaq istəyirəm. Bu nə məsələdir, dedim, bəs miyəm mən? Dedi, bəs sənə verməyiblər. Dedim ki, mən onu acı deyiləm. Çünki mənə dünyanın istənilən ordeni medalı var. Məndə kilsə ordenindən tutmuş, qızıl qələm ordeninə qədər var. Bir ölkənin, mən fəxri vətəndaşıyam, Süleyman Dəmirəlilə eyni gündə almışıq bir, şəklimiz də var bir yerdə. Yəni, məndə bir vedrə orden medal var. Mən bunu acı deyiləm. Bu nə məsələdir bəs? Dedi, mən zəng edirəm 20 dəqiqədən sonra. Dedi, mən zəng edirəmə ehtiyac yoxdur. Sonra bu zəng edir, mən telefonu götürmədim. Qəsdən götürmədim. Sonra məktub gəldi mənə ki, yəni e-mailə məktub gəldi ki, bəs sənə də vermişik. Mən güldüm. İşte, mən Bakıya gedən döyüldüm xaricdə olunda. 2-3 ildən sonra gəldim Bakıya, o kadr idarəsinə, mavininə. Gördüm məni, dəhlizdə məni gördüm. Gəl, xahiş edirəm, gəl bura, bunu götür, xahiş edirəm, nazir tapışırıb, xahiş edirəm. Nazir səhət tapışa bilər, mən nazirə tabi deyiləm. Ümumiyyətlə, səfirlər nazirə tabi deyirlər. Zorla, mən də bilirəm ki, bu kadr idarəsindəki rəis mavinə söz aparıb gətirəmdir. Mən onun yanında qol çəkdim, həmən vəsiqəni götürdüm, cırdım və ordenində attım bunun qarşısını zibil yeşiyinə. Dedim, buna ehtiyacım yoxdur. Amma mən genə deyirəm, heç kimin işinə müdaxilə eləmirəm, amma mən Rasim Balayevin yerində olsaydı, nazir zəng eləsəydi, mən telefonu cavab verməzdim. Özümü o səviyyə endirməzdim. Bilirsiniz nəyə görə? Nazirlər gəlib gedib. Polad Bülbüloviç. Ondan sonra Zakir Bağırov olub ondan əvvəl. Kimlər olub nazirlər. Amma Rasim Balayev yaşayasıdır axı. Rasim Balayevin adının küsüdə olasıdır, nə bilim, nə olasıdır, bunun filmlər durasıdır. Nazir deməli, hər şey asıldı nazirin münasibətindən. Mən belə başa düşdüm. O gəl telefon cavab verməyirdi. Rasim Balayevdən danışdıq. Bugünlərdə demək olar ki, trendlərdə ancaq Nəsiminin məndə Sığar ki, Cahan qəzəli ilə bağlı olan məsələdir ki, Afət Fərman qızı alıb bir
müğənni götürüb Nəsiminin qəzəlini və mən deyərdim ki, lağlağı formasında toyxanalarda, müxtəlif yerlərdə oxuyur və yaxşı da alver mənbəyini çevirib bunu. Necə düşünürsünüz? Əbülfəz Qarayev də bununla bağlı belə bir fikir deyib ki, ona qadağa qoyulmalıdır bu. Yəni, bu gecikmiş qadağa deyilmi? Bu, hər şey eləyib, biabr eləyib bu qəzəli və sonradan Mədəniyyət Naziri ayrılır ki, belə bir qadağa qoyulmalıdır ona. Bilirsiniz, hər şey bizə gecikmişdi, ümumiyyətlə, belə götürəndə. Mən bəyək dedim, kritik bir vəziyyətdir, bunun qarşısı vaxtında alınmalıydı. Hər şey çox gecikmiş bir vəziyyətdədir. Əvvəla, o sizdir, məndə sığar iki cahan, bu düzgün deyil, o söz. Məndə sığar ikən cahan, bu belə gedir. Çünki ərəb əlifbası ilə n nöqtə düşür ortaya, məndə sığar ikən cahan, mən bu cahana sığmazam. İndi bu mahnını oxuyur, mən baxan diyorum baş kanallarına. Bir yaxşı sual verdim, mən dedim, bu qadını mən tanımıram. Tanımaq fikrim də yoxdur. Amma indi bunu qadağa qoyublar, nəyə qoyublar? Başqa şeylərə qadağa qoymaq lazım idi, mən elə gəlir. İndi bu qadın da oxuyur, qadağa qoyub, özü bilər. Bilirsiniz, əvvəla bu Nəsimi filmini, bu Rasim Balayev oynayıb bu baş rolda. Yaxşı da yaradıb bu obrazı, Babək də yaxşı yaradıb. Nəsimi ili elan olunub, əvvəla bu Mədəniyyət Nazirindən soruşmaq lazımdır ki, hurufizmi bilir, yoxsa yox, sufizmi bilir, yoxsa yox. Əvvəl bunu bilsin, sonra başqa şeylərə qadağa qoysun. Sufizm, hurufizm, təsəvvüf, bunlar hamısı müxtəlif şeylər, bunları bilməlidir. Ondan sonra Nəsimi ili elan olunmalıdır. Əgər Mədəniyyət Naziridirsə, bunları bilməlidir. Mən bunu deyirəm. Ümumiyyətlə, il başlanandan Nəsimi ili, yəni bir his olunur. Ümumiyyətlə, mən belə şey başa düşmürəm. Bu Nəsimi ili nə deməkdir? Necə Nəsimi ili? Belə götürək, Nəsimi ilə bağlı tədbirlər, müxtəlif tədbirlər həyata keçirilməsi nəzərdə tutulur. Ancaq il başlanandan hələ ki, Afət Fərman qızının mahnısından başqa heç nə yoxdur ortaqda və Əbülfəz Qarayevin Rasim Balayeva Nəsimi obrazını yaradan bir adama etdiyi hörmətsizlikdən başqa heç bir şey yoxdur ortaqda. Düzdür. Mən o kim Fərman qızı dediniz? Afət Fərman. Afət Fərman, bu adam tanımıram. O, ümumiyyətlə, tanınmırdı. Bu mahnı ilə belə deyə ortalığa çıxdı və özün də dediyinə görə, yəni ciddi mahnı oxuyanda heç kim saymırdı məni. Elçin, məni bilirsiniz, ümumiyyətlə, hər şey səviyyə olduqca aşağı düşüb. Əgər bugün davaya dəstivdaniyə deyirlərsə, sabah mən şübhə eləmirəm ki, bu dəstiyə salınasıdır. Bu Afət Fərman qızının mahnıları, nə bilim, disklər çıxasıdır, nə çıxasıdır, bunlar da oxunasıdır. Əgər mən bu Nəsimi ili elan olunursa, gərək bu dərslərdə, məktəblərdə, institutlarda, ali məktəblərdə, akademiyada gərək hurufizmi başa salsınlar. Hurufizm elmini, sufizmi. Mən düz təxminən 11-12 il sufizmlə məşğul olmuşam, hurufizmlə məşğul olmuşam. Onu mən elə belə demirəm. Ona görə mən dedim ki, savadsızlıq başlayıb gedib. Üzr istəyirəm, əvvəl deyirdilər kəm savad, sonra dedilər savadsız. İndi kütlər ordusu yetişir, kütlər. Bilirsiniz, bu kütlər sabah hara gedəsidir, heç kim heç nəyi bilmir. Az çox qanan da tərkili Respublikanı gedir. Deməli, belə məlum olur ki, məmur təbəqəsi ziyalıdan qorxur, ehtiyat eləyir. Mən bir alim kimi deyirəm bunu sizə. Mən çox cavan yaşımda, 33 yaşımda, 33 yaşımda olmuşam elmlə doktor, professor. Çox cavan yaşımda əldə eləmişəm bütün bunları. Bilirsiniz, bunları alim sözü böyük sözdür. Bunu bilmək lazımdır ki, mən bu alim nə deyir, alimə qulaqsın. Mən bir misallar gətirdim axı, dedim sizə ki, Viktoriyan dövri, Lalə dövri, bunlar həməşə ölkənin düşdüyü vəziyyətdən alimlər çıxardı bunlar. Amma bugün məlum olur ki, düşünən beyindən ehtiyat edirlər. Düşünən beyin təhlükəlidir. İsfəndiyar bəy, bu sualı sizə verməyə bilmərəm. Çünki siz şəxsiyyətinə böyük hörmət elədiyim, yaradıcılığından güc aldığım Bəxtər Vahabzadənin oğlusuz. Çox sağ olun. Yazıçılar İttifaqındakı vəziyyət, ümumiyyətlə bizim yazıçıların, şairlərin vəziyyəti, gənc yazarların vəziyyəti sizi qanə edirmi? Valla bilirsiniz, gənc yazarlar deyəndə ki, bu
iki kəlməni yazan, bu demək deyil ki, yazıcıdır və yaxud da şairdir. Əgər biri deyir ki, mən şairəm, yazıcıyam, gündəmə gəlmək istəyir. Baxırsan, bunun 40 yaşı var, 40-dan da ötüb, amma heç görə gündəmə gələ bilmir. Onda neyiniyim? Başlayır tənqid eləməyə Səməd Vurğunu, Rəsul Uzanı, Bəxtər Vahabzadəni, amma bununla gündəmə gəlmək istəyirlər. Amma bilmirlər ki, axı, bu, o da bu gündəmə gəlmək də müvəqqətidir, bir, iki gün olur və yaxud da yox. Mənasız bir şeydir bu. Bu, gəlirlər, yazırlar, amma oxunmurlarsa bunun günahı kimdədir? Deməli, bir düşünən və düşündürən bir şey yazsınlar. Mən onlara da qınamıram, bu saat heç kim heç nə oxumur. Hamının bu saat başı qarışıb qarın davasına. Onlara da mən qınamıram. Amma bunların əksəriyyəti, məsələn, bəzən anarı yazısı, anarı qınayəndə ki, biz anar bizə imkan yaratmır, mən, necə deyirlər, dəhşətə gəlirəm ki, bir anarımız qalıb belə götürəndə. O ki, qaldı, bəyək siz sual verdiniz bu nazirlərin bəzi işindən. Mən dedim ki, təhsil naziri bu sifətdə. Mədəniyyət. Mədəniyyət. Gördünüz ki, məsələn, o mədəniyyət naziri, gərək birinci mədəniyyət naziri olmamışdan əvvəl gərəksən, sən bu nəsimi eləmişdən qabaq, sən gərək oxuyaydın ki, hurufizm, sufizm nədir? Bunu bir yana qoyduq. Üçüncüsü, xarici işlər naziri ümumiyyətlə bərbat haldadır. Bunu həmişə mən demişəm, gəndə deyirəm. Təsəvvür edin ki, xarici işlər nazirində onlarla diplomat xaricdən qayıdıb gəlib, bəlkə də 100-ə qədər diplomat xaricdən qayıdıb gəlib, işsizdirlər bu günlərim. Bunlar potensial başdılar. Bunlar bilsiz nəyə görə bunlar işə götürmür. Çünki bunlar Azərbaycan dillidirlər. Və bu naziri qanı eləmir. Mən fikrim aydın oldu sizə. Və bunu işə götürmürlər. Və bu adamlar da, siz təsəvvür edin ki, mən Xarici İşlər Nazirliyinin yarısı mənim işçim olub. Mən 4 ölkədə səfir işləmişəm. Bunların çoxunu mən yetişdirmişəm. Çoxları bəzi səfir də işləyiblər. Siz təsəvvür edin ki, Abdelkadr var idi. Bir adi misal gətirirəm mən sizə. 79 yaşında bu qadına keçən il, yəni 8 ay bundan qabaq, nazir verdi birinci dərəcəli müşavir rütbəsi. 79 yaşında qadın özünü zorla idarə edə bilirsə, bu rütbə bunun nəyinə lazımdır? Bu, harada bundan istifadə eləyəsidir? Və bunu yazdı, apardı Prezident Administrasiyasına. Prezident Administrasiyasına oxunmadılar ki, aya, bu qadının neçə yaşı var? 79 yaşında, 80 yaşında qadını mən niyə bu adı verməliyəm? Bu adam rütbəni aldı və çıxdı təqayüdə 8 aydan sonra, 7 aydan sonra. Xarici İşlər Nazirliyi ümumiyyətlə bir yarbaşı aldadır. Prezident göstəriş verdi ki, hər bir məmur, xüsusilə Xarici İşlər Naziri öz dövlət dini bilməlidir. Nə oldu? Üstünə 6-7 ay ötüb. Örgəndi bu dili. Əli Həsənov sonra dedi ki, bu dili hər bir dövlət məmuru öz dilini bilməlidir. Bu dili örgəndi. Örgənmədi. Nifrət eləyir bu dilə. Dedi, örgənmirəm, örgənməyəcəm bu dili. Bu söhbət bundan gedir. Mənə elə gəlir ki, Avropada özünə hörmət eləyən, xalqına hörmət eləyən adam mənim fikrimcə çoxdan istifa vermişdi. Bəli, özünə hörmət eləyən çoxdan istifa vermişdi. Çünki Əli Həsənovun da dediyini nəzərə alsaq, o da deyir ki, məcburi bilməlidir. Yox, niyə məcbur olmalıdır? Yəni, bilməlidir bu insan, əgər Azərbaycanlıdırsa, Azərbaycanın xaricdə siyasətini təmsil edirsə, mütləq şəkildə bu insan bilməlidir bunu. Yəni, bir neçə dili bilsən olar. O, sənin üstünlüyündür. Bu, dili bilsə bunun üstünlüyüdür, həlbət ki. Ancaq öz ana dilin mütləqdir bu sənin üçün. Ondan da başqa, ana dilini bilməkdən başqa. Bilirsiniz, Türkiyənin Xarici İşlər Naziri olub vaxtı ilə Tövfiq Rüşdü bəy Araz. Atatürk onun haqqında demişdi ki, ola bilsin ki, Tövfiq Rüşdü bəy Araz diplomatik bizikləri, hiləgəlikləri bilmir, amma ondan gözəl Xarici İşlər Naziri təsəvvür etmək mümkün deyil. Çünki millətinin ağrılarını, acılarını, yaralarını, zəif yerlərini bilir. Bu millətin ağrılarını, zəif yerlərini bilmək Xarici İşlər Nazirliyinin birbaşa vəzifəsidir. Mən, harada mənim millətim belə zəifləyir? Harada belə büdrüyüb? Fikir verirsiniz? Sonra olub, Türkiyənin Xarici İşlər Naziri olub. Allah rəhmət eləsin. Mehmet Fuad Köprülü, yəqin eşitmişsiniz.
Mehmet Fuad Köprülü böyük alim olub. Hətta Stalin buna vermişdi SSR-i Elmlər Akademiyasının həqiqi üzvü o dövrdə. Bu da etiraz eləmişdi ki, mən tüpürüm sənin ölkənə də, sənin akademiyana da. Bu, Türkiyənin 52-53-cü ildə, səhvim 52-ci ildə NATO-nun, Türkiyənin NATO-ya üzv olmasının birbaşa imza atan bu olmuşdu, Mehmet Fuad Köprülü. Çünki bu alim idi. Filoloji üzrə alim idi. Bütün vəzifələrdə Türkiyə görəndə ki, batır vəzifələri verdi alimlərə. Alimlər bunu apardılar. Alim olmasa, ölkənin kim çıxardasıdır çətin vəziyyətdə? Məmurlar? Məmurların idarə etməsini görürük. Görürük də, biz görürük. Hamısı alimlərimiz görürük. Də axışıb gedir xaricə. Hamısı gedir. Siz təsəvvür edin ki, deputatlar bunu danışmaqdansa, gün adları, ayadlarını dəyişməkdənsə, biri durub deyir ki, nə bilim, nə inəmək lazımdır, nə qarəmək, himnimizi dəyişməkdənsə, fikir verirsiniz, mən baxmışsınız günlər mətbuata, 18-20 adam ayda intihar eləyir. Bəli. Baxsınlar, bu niyə intihar eləyirlər bunlar? Axı, bunlar Azərbaycanlıdır. Onsuz da mən çox deyiləm. Baş ayağı 9 milyonam. Onu da yarısı çıxıb gedibsə Respublikadan. Gündə də, gündə yox, ayda da deyək ki, 18-20 adam intihar eləyirsə, biz hara gedirik? Hara gedir bizim sabahımız? O bayaq dedimi ki, millətin yaralı yerlərini bilməlidir. Bu yaralı yeri budur bizdə. Və prezident fərman verir ki, hər adam öz dinini bilməlidir. Üzr istəyirəm, deyərsə atasına misal gəlir. Atam sözü var, deyir ki, prezident fərman verir, icrası yox, gücü yox. Və budur. Dərd, bu dərd başdan aşıb daşır. Düz deyirsiniz. İsfəndiyar bəy, daim haqqında həyəcan təbiri çaldığınız, uzun illər Azərbaycanın əleyhinə, Azərbaycan xalqının əleyhinə, ermənilərlə işbirliyinə girən Fəxrəddin Abbaszadə ölkəmizə ekstradisiya olundu. Sizcə o bizdə layiq olduğu cəzanı ala biləcəkmi? Vallahi mən deyə bilmərəm, heç kimə cəza verilməsini istəmirəm. Amma bir məsələni deyə bilərəm. Mən, üzr istəyirəm, bəlkə geri dönürəm, mən qatı, ifrat dərəcədə millətçiyəm. Bunu hamı bilir, mən gizlətmirəm bunu. Mən bütün millətlərə də eyni münasibət bəsləyirəm, sevirəm bütün millətlərə də. Əgər mənim millətimə biri, bir balaca kəm baxırsa, o adam parçalamağa hazıram. Fəxrəddin Abbaszadə haqqında mən bilən, deyəndə ki, həbs olunub birinci müsahibəni sizə vermişdim. Bəli. Bu olmuşdu, təxmin yarımı bundan qabaq. Nə oldu? Yarım mildən sonra Fəxrəddin Abbaszadə, düzdür, başa düşürəm, bu sənədləşdirmə getməlidir, bu gətirilməlidir, nə eləməlidir. Bu tək, o zaman mən bir hindi yox, mən bunu birinci dəfə sizə yox, bunu 2001-ci ildə, əgər maraqlananlar baxsınlar, 2001-ci ildə 1 iyun 525-ci qəzetdə bu barədə mən yazmışdım ki, Abbaszadə, indi Abbaszadə çıxmış, o bazen Abbaszadələr var idi. Bir yox idi, beş yox idi, yüzlərlə idi, bunun qarşısında olmaq lazımdır. O zaman əhəmiyyət vermədilər. İndi bunun üstündən 20 il vaxt ötüb, indi niyə əhəmiyyət verirlər? 20 il ötüb üstündən bunun. Mən o zaman bunu demişdim. Mən demişdim o zaman ki, mən nə deyirəmsə, 5 il tez, 5 il gec. Küsü, birisi nətərdə? Nə qədər olsa bu diplomatiya böyük sahədir. Mən bütün saçım saqqalım bu sahədə ağartmışam. Bu sahənin kim nə danışırsa, onun necə deyirlər, rus demişəm. Nə tər işlə Azərbaycanda bilmirəm. Naskvoz görürəm. Bilirəm ki, bu nə düşünür, nə fikir düşünür. Daxilini görürsün. Daxilini görürəm, bəli. Onun bildim ki, bu Fəxrəddin Abbaszadə bir zaman üzə çıxasıdır. Nəinki bu Abbaszadələr çıxasıdır üzə. Mən o zaman demişdim ki, 8 il bu adamı izlə, 6 il bu adamı izləmişəm mən. İndi üstündən də ötdü bunun 2 il, 2 il yarım. İndi çıxır üzə. Həmişə kimi gecikmiş. Bəli, həmişə kimi gecikmişik, bəli. Və son sualım, xalqların sülhə hazırlanması deyilən bir məsələ çıxıb ortalığa. Şəxsən mənim üçün qəbul olunmaz bir hal olsa da, bu sualı sizə verəcəm ki, siz bunu necə qiymətləndirirsiniz? Belə deyim, özünü müxalifət adlandıran şəxslər də, siyasətdə olan bəzi özünü politolog adlandıran şəxslər də bununla bağlı heç bir bəyanat vermir.
Yəni, ümumi söhbətlər, danışıqlar var, ancaq susurlar. Siz bunu qəbul edilən sayırsınızmı? Bilirsiniz, xalqların sülhə hazırlanması nə deməkdir? Mən hər hansı bir sülhə hazırlansam, o mənim üçün məqlubiyyət deməkdir. Mən bunu deyirəm. Hər hansı bir sülh məqlubiyyət deməkdir. Deməli, mən nəyəsə güzəşt eləməliyəm, o məqlubiyyət deməkdir. O 6000 pul alan bizim o təyin olmuş deputatlar durub sözlərini desinlər. Niyə demirlər? Hər hansı bir sülhə hazırlaş gedirsə, əgər mən sülhə hazırlanıramsa, deməli, bu mənim məqlubiyyətim deməkdir. Yox. Ola bilməz, bu qeyri-mümkündür. Bilirsiniz, mən dəfələrlə mübahisəm olub, mən bir söz deyim sizə, mən MDB-də Azərbaycan nümayəndəsi olanda Ermənistanın bir baş naziri var, Tigran Sarkisyan. O da orada iştirak eləmişdi. Nədənsə bizim baş nazir, o zaman Artur Əsizadə iştirak eləməmişdi, mübahisə düşdü. Birini bu dedi, beşin mən dedim, beşin bu da onu mən dedim, mübahisə qalxdı burada. Bəlkə də biraz keçsiydi, daha xoşa gəlmə hadisələr olacaqdı, amma bu güldü birdən. Güldü, oturdu. İclas qutardı, həmən MDB-nin də sədri var, Lebed. Böyük nə qədər münasibətimiz var onunla. Mən gəldim işə, gördüm, səfir mənə zəng elədi. Dedi ki, sənə danışmaqsa bizim baş nazir. Dedim, ver, gör, nə demək istəyir. O dedi ki, cənab səfir, sizə mən hədiyə göndərirəm. Xahişim, bu hədiyə məndən qəbul eləyin. O bir söz idi, qurban olum sizin millətçi ürəyinizə. Mən başa düşdüm ki, millətini sevənə hamı hörmət eləyir. O bildi ki, mən güzəşt eləmədim və bu barədə mən Bakıya yazmadım da. Mən mübahisə eləmişəm, baş nazirlə söhbətimi tutub, belə qırğına çıxmışıq, sözümü demişəm. O mənə konyak göndərdi, dedi, zəhər qatmamışam, qoxma, dedi. İç elə bir erməni qanı içirsən. Belə bir söz oldu. Mən də bunu verdim sürücümə, dedim, mən içəndə öyləm. O da işi də çox gözəl, dedim, 50 qram da mən içərəm, dedim. Elə bilərəm, erməni qanı içirəm. Bilirsiniz, bu, yəni mən bunu obrazlı şəkildə deyirəm. Yəni ki, özünü sevəni hamı sevir və ondan başqa da Əli bəy Hüseynzadə, eşitmişsiniz də, 20-ci əsrin ən böyük ideoloqu Əli bəy Hüseynzadə. Onun bir sözü var, deyir, bizim sahili nicata çıxaracaq yeganə yol varsa, o da mütləq nasionalizmdir. Bax, bugün bu tələb olunur. Bizdən tələb olunur nasionalizm, millətçilik tələb olunur. O sülh məsələsi ki, deyirlər, hər hansı bir sülh bizim üçün məqlubiyyət deməkdir. Mən buna çox pis baxıram və baxacam da. Yenə də gəlir sizin sözünüzə ki, Azərbaycanı sevmək üçün ürəyində Azərbaycançılıq milliyyətçilik olmalıdır. Milliyyətçilik olmalıdır. Milliyyətçilik. Təşəkkür edirəm İsfəndiyar bəy, çox sağ olun, dəvətimizi qəbul edirsiniz. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Səfir İsfəndiyar Vahabzadə. Yenə mən dedim, axı, səfir kimi danışmadım, alim kimi çıxış elədim, elmə doktoru, professor kimi. Təşəkkür edirik. Buyurun, çox sağ olun.